44 günlük müharibə dövründə prezident İlham Əliyev çıxışlarında dəfələrlə sülh mövzusuna toxunur. Lakin Ermənistan tərəfi bir dəfə də olsun sülh barədə fikir bildirməyib. Azərbaycan Ermənistanla münasibətlərin yenidən qurulmasına və ermənilərin Azərbaycan arasında yaşamasına etiraz etmir. Lakin Ermənistan tərəfi bunun tam əksini nümayiş etdirir. Bunu Rusiyalı hərbi ekspert Aleksandr Artamonov bildirib. Hazırda Ermənistanda aranı qarıştırmağa çalışan qərb keşfiyyatına olan şəxslər var ki, burada xüsusilə fransız keşfiyyətindən olan Jirayl Sfilyan adını qeyd etmək olar. Bu şəxs indi öz tərəfdarları və ekstremist qruplarla birlikdə onsuz da əvvəldən konstruktivlikdən uzaq olan Paşinyanın fəaliyyətinə mane olaraq münaqişəni yenidən alovlandırmağa çalışır. Mübahisəsiz demək olar ki, Azərbaycan qonşuluq platformasından çıxış edir. Prezidentin xarici və yerli media nümayəndələri ilə keçirdiyi mətbuat konfransında İlham Əliyev bildirdi ki, Azərbaycan Ermənistanə yolun çəkilməsi ilə bağlı təkliflər sürüb. Mən sual verdim ki, bu nə üçündür? O, bunun Rusiya qüvvələri üçün edildiyini qeyd etdi. Görürsüz, Azərbaycan artıq işğaldan azad olunmuş ərazilərdə bizim hərbçilərin zəruri avadanlıqlarını, lojistik daşımalarını həyata keçirməsi üçün bu yolun çəkilməsinin tərəfdarıdır. Aparıcının Ermənistanın minalanmış ərazilərinin xəritəsini qaytarıb qaytarmaması ilə bağlı sualına cavab verən Aleksandr Artamonov bildirdi ki, bu real görünmür və bunun bəzi səbəbləri var. Məncə Dağlıq Qarabağda minalanmış ərazilərin bir deyil, iki xəritəsi mövcuddur. Birinci xəritə 29 illik işğal dövründə basdırılmış minaların xəritəsidir. Daha sonra müharibə dövründə Erməni qoşunları geri çəkilərkən ərazilərə necə gəldi minalar basdırıblar. Yəni onların xəritəsi demək olar ki, yoxdur. Onlar bu minaları yaşayış evlərində, məscidlərdə və hətta Azərbaycanlı hərbçilərin meylətləri altında gizlətmişdilər. Və bunların da xəritəsi fikrimcə tərtib olunmayıb. Və hazırda Azərbaycan ordusuna minaların zərərsizləşdirilməsində kömək edən Türkiyəli və Rusiyalı mina axtaranlar ciddi çətinliklərlə üzləşirlər. Ərazilərin minalardan təmizlənməsi ilə bağlı Ermənistan tərəfi heç bir təklif və istək bildirməyib. Belə bir sual ortaya çıxır. Təhlikə Qarabağının minalardan tamamilə təmizlənməsi nə qədər müddət lazımdır? Mən bunu soruşdum. Mənə təxmini 20 il dedilər. Aleksandr Artamonov bildirdi ki, hazırda yüz minlərlə Azərbaycanlı öz doğma torpaqlarına qayıtmağı gözləyir. Lakin minaların pərakəndə şəkildə basdırılması səbəbiylə onların geri qayıtma müddəti xeyli uzanır. O qeyd etdi ki, Azərbaycanın işğaldan azad olunan torpaqlarında çox böyük həcmdə dağıntılar törədilib. Orda bayraq sancmağa belə divar qalmayıb. Bununla belə Azərbaycan gələcəkdə Ermənistanla düşmən münasibətlərini saxlamaq fikrində deyil. Aleksandr Artamonov həmçinin qeyd etdi ki, dünya erməni icması Ermənistanın bu vəziyyətə düşməsi ilə bağlı Azərbaycanı deyil, Ermənistan rəhbərliyini günahkar sayır. Onların fikrincə Paşinyanın Ermənistanın maraqlarına əks siyasət aparması mövcud hakimiyyətin nüfuzdan düşməsinə səbəb olub.